Sizə kreditlə satılan mənzil təklif edirəm. Özü də kupçalı. Birisi kupçalı mənzil tapmaq qeyri-mümkündür. Əvvəlcədən deyim ki, mənzildə nə görürsə qiyməti daxil saxlanılacaq. 3 otaqlı düzəlmə mənzildir. Hündür mərtəbəli binanın orta mərtəbəsi, daha doğrusu ikinci mərtəbə. Binada qaz, su, işıq saat 24 saat mövcuddur. 24 saat fasiləsiz kommunal, 24 saat işlək lift. Mənzilimiz qeyd etdiyim kimi 3 otağa düzəlmə, çox səliqəli təmiri var. Ümumi qiymət 115 min manat. Mənzil isə 83 kvadratdan ibarət. 40 min ilkin ödəniş. Qalan məbləğ isə 40 aya ödəməyi şərti ilə. Əlavə məlumat üçün ilkdən nömrəmi qeyd edirəm. Sizin də saç varsa mənə müraciət edə bilərsiniz. Onu da deyim, yerləşmə yeri Xırdalan şəhəri AF Parkın yaxınlığında. Kanala abunə olmağı unutmayın. Mənzilimizin yanında demək, tələsirəm deyənə biraz üzrlü sayın, çatdıra bilmirəm. AF Park mənzilimin qarşısından avtobus keçir. Məktəb də mənzilimizin binanın daha doğrusu bir addımında. Məndən bu qədər, sağ olun.